Çeçenistan rəhbəri Ramzan Qadırovun oğulları Donbasda təmas xəttində olub. Bu barədə Çeçenistan lideri Telegram kanalında yazıb. Çeçenistanın ilk prezidenti Rusiya qəhrəmanı Əhməd Hacı Qadırovun nəvələri, yəni Əhməd, Əli və Adəm Ukraynalı millətçilərlə qızğın döyüşlərin getdiyi təmas xəttinə səfər ediblər. Əhməd Hacı Qadırov adına xüsusi polis alayının komandiri Zamit Çalayev Əhmədlə birlikdə düşmənin mövqeylərinə yaxınlaşaraq hücuma keçən döyüşçüləri atəşə tutublar, deyə Qadırov yazıb. Əhməd, Əli və Adəm bir neçə gündür ki Çeçenistandan olan nümayəndə heyətinin tərkibində Çeçenistan təhlükəsizlik qüvvələrinin yerləşdirilmə yerlərinə və qabaqcıl mövqeylərinə baş çəkiblər. Əhməd Hacının nəvələri məhz Ukraynalı döyüşçüləri növbəti əks hücumunu dəf edənə qədər öz mövqeylərində qalıblar, deyə də Qadırov əlavə eləyir.